Hər vaxtınız xeyir mənim Instagram sevən izləyicilərim. Siz Insta News verilişinə baxırsınız. Instagramda baş verən bütün yeniliklərlə sizi mən Sabina tanış edəcəm. İlk Insta News yaraşıqlı insandan olacaq. O ən gözəl bacardığı işlə məşğul oldu. Bu Rüstəm Cəbrayılovdur. Sizcə onun əlindən ən gözəl nə gəlir? Əlbəttə kamera qarşısında poz vermək. Bəli, yeni fotosessiya gəlir. Şəkillər hələ hazır olmasa da, lakin Rüstəm özünü saxlaya bilməyib və sevimli followerlərinə bir şəkil təqdim elədi. Dəniz kənarı çəkilən şəkildə havanın tutqunlu olmasına baxmaraq, o nədənsə eynək taxmaq fikrinə gəldi. Kim bilir, bəlkə də obraza girib əsas odur, yaraşdı. Əlbəttə bəyənib, ürəyimi göndərdim. Dünən Səs Azərbaycan layihəsinin daha bir buraxılışı geridə qaldı. Vaxt getdikcə iştirakçıların sayı azalır, həyəcan isə əksinə artır. Növbəti Insta News da məhz həmin layihə ilə bağlı olacaq. İfaçı Dilara Kazımova öz Instagram səhifəsində belə bir şəkil paylaşdı və gənc ifaçılara öz dəstəyini əsirgəmədi. Ana xarakterli şəkildən aydın oldu ki, Dilara Kazımova həmin gecənin xüsusi qonağı oldu. O öz möhtəşəm səsi ilə həmin layihəyə gözəlliyi qatdı və əlbəttə ürəyimi qazandı. Adətən səs-küylü tədbirlərdə görsənən DJ-i bu dəfə sakit ev şəraitində yaxaladım. Bu DJ Kənandır. O öz followerlərini sözün əsl mənasında təəccübləndirdi. Onun Instagram səhifəsində paylaşdığı şəkili sizə təqdim edirəm. Michael Baby adlanan həmin şəkildə DJ əmziyi ağzında followerlər qarşısında görsənib. İndi başa düşdüyüz cəsarət necə olur? Ata-bala yaman razı görsənir. Əlbəttə bu mülayim şəkilə öz ürəyimi göndərməyə bilməzdim. Kimsə oğluyla selfie çəkdirir, kimsə isə onu yatızdırmaq üçün maraqlı, qeyri-adi musiqili üsul tapıb. Başa düşmədiniz? İfaçı Ayaz Qasımov indi hər şeyi öz qaydasına salar. İlk öncə onun Instagram səhifəsində paylaşdığı video çarxı izləyək. Bu cür görüntülərdən sonra az qala özüm yuxuya getmişdim. Qaldı ki, balaca uşaq. Atasının yaradıcılığına görə yalnız bravo deyə bilərəm və elə tam yuxuya getməmiş ürəyimi göndərim. Bugünlük bu qədər. Siz Insta News verilişinə baxırdınız. Instagramda baş verənləri qaçırmaq istəmirsinizsə, o zaman bizi qaçırmayın. Hələlik!